Allah ne vaxt Qur'an-ı Kerimdə müsəlmanlara, möminlərə, sahabələrə qarşılarında duran şəxsi tanıtdırmaq istəyirdisə, bu xüsusilə risalət məqamına toxunurdu. Peyğəmbərin risalətinə toxunurdu. Deyir ki, məsələ, وَعَلَمُ أَنَّ ف۪يكُمْ رَسُولَ اللّٰهِ Hücara surəsinin 7-ci ayəsində deyir, bilin, aranızda olan Allah'ın Resuludur. O, adi bir şəxs değildir. وَعَلَمُ أَنَّ ف۪يكُمْ رَسُولَ اللّٰهِ لَوْ يُطِيُوكُمْ ف۪ي كَثِيرًا مِنَ الْاَمْرِ لَعَنِتُمْ Əgər bir çox işlerde o sizin sözünüzə qulaq assa, siz çətinliyə düşərsiniz. Müəyyən insanlarda bu baxış var idi. Peyğəmbər onları dinləməlidir, Peyğəmbər onlara itaat etməlidir. Lav yutiyukum, itaat sözündən Allah istifadə edir. Yəni, itaat etmək hətta gözləntiləri var idi bəzi insanlarda. Allah Taala buyurur ki, Va'lamu, ennefikum Rasulallah, bilim, aranızda olan adı insan deyil, sıradan olan biri deyil. Bu Allah'ın Rəsuludur. Bu ayədə deyir ki, Vəstəğfərə ləhmur Rəsul, Rəsul onlar üçün bağışlanmaq istəməlidir. Niyə? Çünki o Rəsuldur. Çünki ona itaat olunmalıdır. O Allah'ın Rəsuludur. Ona itaat olunmalıdır. İtaətin də bir təzahür forması təvəssül etməkdir.